Dəyərli izləyicim, hər vaxtın xeyir olsun sizlərə, balaca kvadrat axtaran müştərilərimə cəmi cümlətanı 55 min manata Xırdalan şəhəri Avapark yaşayış kompleksində 2 otağa perizelka bir mənzil tapmışam. Mənzilin əsas giriş hissəsi buradır, yerlər isti döşəmədir. Daxil oldu, solda yerləşir evin hamamı və sanuzeli. Bütün aksesuarların hər biri quraşdırılıb və hazırdır. Satışa bu gün çıxıb bu mənzilimiz. Tam təmirlidir. Bura evin qonaq otağıdır. Gördüyünüz kimi qonaq otağının baş tərəfində mətbəx hissəsidir. Lüstrləri asılıb, binada yaşayış var hal-hazırda və qonaq otağından da keçirik evin yataq otağına. İç-içə proyektdir. Bunu şüşəni orada nə üçün qoyublar ki? Çünki işıqlandırılması və havalanması üçün gün işığı buradan düşür, qonaq otağı da işıqlansın deyə. Burada evin yataq otağıdır, belə bir geniş, səliqəli yataq otağı var. Onun sahəsi 32 kvadratdan ibarətdir. Satış qiyməti 55 min manata deyilir. 55 min manata da daxildir. Evin sənədləşməsi 2 min manat, bir də ki, əlavə alıcının xərci çıxmır. Bir dənə makler pulu verir, qurtarıcısı getdi. 32 kvadrat 55 min manat. Gəl al, sahib ol. Mərtəbədəki ikinci mərtəbədir. Mərtəbə superdir həqiqətən də. Sağ olun, salamat qalın.